Bakının Səbail, Yasamal, Binəqədi, Nəsimi, Qaradağ, Nizami, Nərmanov, Xətay rayonları, həmçinin Naxçıvan Muxtar Respublikası, Sumqayıt şəhəri və Abşeron rayonu üzrə pensiyaların ödənişi həyata keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə isə sabah Bakının Xəzər, Pirallah, Sabunçu və Suraxan rayonları üzrə pensiyalar ödəniləcək. Yaxın günlərdə ölkənin digər şəhər və rayonları üzrə həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərinə pensiyaların ödənişi aparılacaq. Mayın 20-sində bu ay üzrə müavinət, təqaüd və kompensasiyalar may 28-də isə ünvanlı dövlət sosial yardımları veriləcək. Beləliklə, xüsusi karantin rejimi dövründə pensiya, müavinət, təqaüd və ünvanlı yardımların vaxtından daha tez ödənilməsi təmin olunur.